Bakı İlahiyyat Kolleci barədə məlumat almaq istərdim. Buradan məzun olacağım halda harada işləyə bilərəm? Dini fəaliyyətin təşkili sahəsində ixtisaslı kadrların hazırlanmasını təmin etmək məqsədi ilə Azərbaycan İlahiyyat İnstitutu yanında yaradılan Bakı İlahiyyat Kollecində həm dünyəvi, həm də dini fəndər tədris olunacaq. Dövlət təhsil müəssisəsində tədris ödənişsiz əsaslarla əyani formada aparılacaq. Kollecə qəbul Dövlət İmtahan Mərkəzi tərəfindən həyata keçirilir. Təhsil müəssisəsini bitirdikdən sonra İslam dininə aid ibadət yerlərində və ziyarətgahlarda dini ayinlərin icraçısı, müəssisin vəzifəsində çalışa bilərsiniz.